Allah rahmet eylesin kardeşim benim. Allah bütün şehitler rahmet eylesin. Yattığım yerim. Allah mamama da rahmet eylesin kardeşim. Allah sabır versin. Allah sabır versin. Şehit ailelerine hamsa sabır versin. Gazilerimize şefa versin. Sen de Allah sağ olun. Şu anda işin Sizin sağ olun. Yeterlere bizim yolumuzda, namusumuz yolunda, yeterlere paralarımızın yolunda, özün özümüzün yolunda, vatanımızın yolunda, toprağımızın yolunda canlara verirler. Allah onlara rahmet eylesin, onların gene derim o dünyaları versin, onları İmam Hüseyin'e bağışlasın. Olan kalan azizlerini Allah Teala bir nefes sınavla görtelmesin. Elimizi, obamızı Allah Teala bir de beləsinə belalardan imtihan eləməsin. Qalı dinlərinə səbir versin. Qalanlarına səbir versin. Nəbim, qarəm yaxşı uşaq idi. Çox gözəl uşaq idi. Həqiqə mənada çox gözəl uşaq idi. Amd olsun Allah elə bir uşaq idi. Danışanda başın qalxıdır, səni üzvəyiz danışan bir. Bunun haqqı o qədər utanacaq, mərfətli uşaq idi. Allah o İmam Hüseynə bağışlasın. Amin Allah. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.